Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Toyuma dəvət etdiyim, lakin gəlməyən həmkarlarım oldu. Amma o da ki, tək-tük və insanlar idi. Gəlməyənlər də öz nəmərlərini göndərdilər. Günün xəbərləri bizim, mediaya istinadən xəbər verir ki, bu sözləri müğənni Talib Tali qonaq olduğu ərəngərəng səhərə verilişində deyib. Mayın 25-də ailə quran sənətçi toyuna ən çox yazılan məbləği açıqlayıb, toyum həftənin 6-cı günü oldu. Mənim özüm də çox zaman olub ki, vaxt azlığına görə dəvət aldığım məclislərə gedə bilməmişəm və nəmər göndərmişəm. Mən bu kimi məqamları anlayışla qarşılayıram. Qətiyyən inciklik olmur. Mən özüm istəmədim ki, toyumda çox insan iştirak etsin. Toyuma ən çox nəmər salan isə qohumlarımdan olan bir şəxs idi. O, 2000-dən çox nəmər salmışdı. Qeyd edək ki, Talib özündən 15 yaş kiçik olan Bahar adlı xanımla ailə qurub.